Deməli, bugünkü brifingdə istəyərdim 14 saylı dairədə baş verən qanun pozuntuları və bizim bu istiqamətdə həmin qanun pozuntularına qarşı apardığımız hüquqi müstəvidəki mübarizəmiz və növbəti addımlarımız haqqında geniş auditoriya məlumat verməkdir. İlk əvvəl başlayardım təşviqat zamanı baş vermiş problemlərdən və yaradılmış süni bariyerlərdən. Təşviqat zamanı çox təəssüf ki, Xəzər rayonunda yalnız Dres qəsəbəsindəki mədəniyyət evi təşviqat üçün ayrıldı. Baxmayaraq ki, dairənin ərazisində Şualan, Türkan, Zirə və Binə qəsəbələri var idi. Çoxsaylı müraciətlərə baxmayaraq əhəmiyyət verilmədi və namizədlər həmçində mən daxil olmaq şərti ilə çox böyük zəhmətlə özümüz üçün yer tapırdım. Hətta 4 fevral tarixində seçicilərlə görüş üçün Xəzri Şadlıq evini, yəni müqavilə bağlayıb, razılaşıb oranı icarəyə götürmək üçün süni bariyerlər, əngəllər və sıxışdırmalarla üz-üzə qaldıq. Seçki günü heç kimə sirr deyil, hamımız bu biabırçılığın şahidi olduq. Ən böyük problem isə 37 məntəqədən, əlbəttə 4 məntəqə cəza çəkimi məsələlərində idi. 37 məntəqədən cəmi 22 məntəqə yekun protokolu təqdim etdi. Geridə qalan məntəqələrin sədrləri sadəcə yekun protokol təqdim etməkdən imtina etdi və seçki məntəqəsindən uzaqlaşdılar. Vəzifələrini sona qədər yerinə yetirməyib, sadəcə qaçdılar. Lakin təqdim olunan 22 protokolun 20-sində seçicilərin sayı ifrat dərəcədə şişmişdir. Bir neçə misalla mövzunu tamamlamaq istəyərdim. Məsələn, 11 saylı məntəqədə 51 seçici müşahidəçilərin müşahidəsinə görə iştirak etdiyi halda yekun protokolda bu 688 kimi göstərilmişdi. Və yaxud 4 saylı seçki məntəqəsində 317 seçici səs verməyinə baxmayaraq 610 kimi göstərilmişdi. Və s. baxır. Yəni, burada çoxdur. Artıq bu haqda canlı yayında da öz Facebook səhifəmdə geniş məlumat vermişəm. Yəni, yekun söz budur ki, bu tipli biabırçı seçki olmamışdı, biz şahidlik etməmişdik. Və belə deyərdik ki, hansı məntəqələrdə ki, müşahidəçilər biraz zəif idi, yəni daha çox tələbkarlıq ortaya qoymurdular. Həmin məntəqələrdə məntəqə sədrləri ağızlarına gələn, əgər bu ifadənin təbiri caizsə, rəqəmləri yazmaqla, ədədləri yazmaqla protokol təqdim edirdilər. Amma o məntəqələrdə ki, müşahidəçilər daha tələbkar idilər, daha sərt qaydada şəkildə tələb edirdilər. Əlbəttə ki, bunun qarşılığında məntəqə sədrinin bülletənləri də yığıb, arxa qapıdan və yaxud polisin müşahidi ilə və yaxud pəncərədən məntəqəni tərk edib qaçmışlar. Bu barədə bizim video görüntülərimiz də var və ümumiyyətlə, həmin bu qayda pozuntuları, üzr istəyirəm, qanun pozuntularını bizim tərəfdən, yəni müşahidəçilərimiz tərəfdən aktlaşdırılıb, aktların sayının çox olmağına baxmayaraq, yalnız həmin məntəqələrdə seçkilərin nəticəsini ləğv etmək üçün yetərli dəlil sayılacaq aktlar, 52 ədəd aktla artıq Mərkəzi Seçki Komissiyasına şikayət olunub 11 fevral tarixində. Əgər xatirinizdədirsə, həmin tarixdə MSK-nın qarşısında oturaq aksiya var idi. Mən həmin aksiyanın iştirakçısı idim. Orada həm MSK katibi, oradakı gənclərə öz aləmində güya ki, qanun dilində onları sıxışdırırdı. Amma mən dərhal müdaxilə edib, elə qanun dilində öz silahı ilə onu sıxışdırmağa başladım. Və beləliklə, məni içəri apardılar MSK-ya və şikayətimi qəbul etdilər. Və 3 gün ərzində cavab verəcəyini söz vermişdilər. Lakin 2 gün öncə, dünən yox sırağa gün, parlamentin rəsmi saytı olan modern.az-dan aldığım məlumata görə 19 və ya 20 seçki dairəsinin nəticələri araşdırmaq üçün dairələrə göndərmişdir. Və bu siyahıda namizədimi verdiyim 14 saylı seçki dairəsi də var idi. Dünən seçki dairəsi ilə əlaqə saxladım və bunun doğru olduğunu mənə bildirdilər. Və beləliklə, məndə belə bir sual yarandı ki, əgər mən MSK-ya dairədən şikayət edirəmsə, hansı məntiqlə Mərkəzi Seçki Komissiyası şikayət olunan dairəyə araşdırmaq üçün bütün sənədləri göndərir? Ümumiyyətlə, indidən hələ heç bir nəticə ortada olmadan belə bu araşdırmanın şübhə altında olacağı bəlli olur. Yəni,
Bir dairə ki, ondan şikayət olunub, öz-özünü nə dərəcədə şəffaf şəkildə, ədalətli şəkildə araşdırıb öz əleyhinə qərar çıxaracaq. Hamımız 18 yaşından yuxarı şəxsləriyik, yəni belə bir nağıllara inanmaq fikrimiz yoxdur. Məhz buna görə də hal-hazırda yəni bu ərizə ilə yenidən MSK-ya müraciət edəcəm, harda ki, mən buna etirazımı bildirirəm. Şikayət MSK-yadırsa, MSK da bu şikayətə baxmalıdır. Amma bundan əlavə, baxmayaraq ki, prezident.az saytı ilə ölkə prezidentinə bu biabırçılıq, bu biabırçı seçki ölkənin imicinə xələl gətirəcək bu seçki barəsində ətraflı müraciət etmişdim. Həmin məktub hətta mənim Facebook hesabımda dərcdə olunub. Dünən 4 ünvana, bax görürsünüz gənclər də var, 4 ünvana Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə şəxsən, Azərbaycan Respublikası Baş Prokuroruna şəxsən, Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin sədrinə şəxsən və MSK sədri Məzahir Pənahova şəxsən məktub ünvanlanıb və məktubun sonunda da araşdırma zamanı öz vəzifə səlahiyyətlərini aşaraq seçkinin nəticəsinə təsir göstərən şəxslərin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308-ci maddəsinin 2-ci bəndinə əsasən cinayət işinin açılması barəsində müəyyən tədbirlərin görülməsi tələb edilir. Əlavətən, bizim hal-hazırda hüquqi müstəvidə apardığımız mübarizə seçki saxtakarlığında iştirak etmiş və onu təşkil etmiş vəzifəli şəxslər tərəfindən artıq narahatçılıqla qarşılanır. Hətta Şuvalan qəsəbəsində 156 saylı tam orta məktəbin direktoru Maqsud Heydarovun məndən polisə şikayət etdiyi informasiyası da əlimizə çatıb, elə həmin məktəbin işçiləri tərəfindən və şikayətdə onu deyib ki, güyamış ki, seçkidən sonra mən onu izləyirəm, o özü üçün hər hansı bir təhlükə hiss edir və s. və laxır. Fürsətdən istifadə edib, buradan bəyan edirəm. Maqsud bəy, sizi bu cinayətinizə görə izləmək mənim peşəm deyil. Mən mühəndisəm. Bu işi Azərbaycan Respublikasının prokurorları həyata keçirəcək. Və bizim hüquqi müstəvidə növbəti atacağımız addım ki, hal-hazırda hüquqşünaslar bütün sənədləri hazırlamaqla məşğuldurlar. Hörmətli məntəqə sədirləri, katiblər və məntəqə üzvləri. Hər kim ki, sifarişi ilə və əmri ilə bu saxtakarlığı etmişdiniz, gəlin baxaq. Baxaq və görək ki, həmin şəxslər sizin arxanızda dura biləcək, yoxsa yox. Siz oyunu uduzdunuz. Əgər bir sualınız yoxdursa, təşəkkür edirəm. Hacı, çox sağ ol. Əvvələ mən ona deyim ki, biz əmkarı həmin dairədə, mənim adım Əsrət Rüstamovdur, mən Demokrat Partiyasının sədrinin birinci müavinəyəm. Həmin dairədə ikinci dəfə namizədini vermişəm. 2005-ci ildə də azadlıq blokunu dairəsi üzrə nümayəndəsi olmuşam, deputatlıqa namizədə olmuşam. Bu seçkilərdə deməli, 12 namizəd vardı əvvəl qeydə alınan, sonra bizim dairədə, sonra 9 nəfər qaldı və o 9 nəfərin içərisində həqiqətən də seçki təbliğatı aparan 3-4 nəfər vardı. Onların həm faallarından biri Abid Qafarov idi, mən ona təşəkkürümü bildirirəm və onu bir daha rəsmi şəkildə bildirirəm ki, Abid Qafarovun Mərkəz Seçki Komissiyasına etdiyi şikayəti dəstəkləyirəm. Həmin şikayət seçkinin nəticələrinin həmin dairə üzrə etibarsız sayılması tələbi ilə verilib, həmin tələblər eyni ilə mənə də aiddir. Yəni, seçicilərin iradəsi həmin dairə üzrə konkret olaraq biz indi bu dairədən danışırıq. İradəsini müəyyənləşdirmək imkanımız yoxdur. Heç bir dövlət qurumu, çünki orada seçicilərin iradəsini tamamilə qarışdırıblar. Bayaq Abid bəyin dediyi faktlara əlavələr deyiləcəm indi. Həmin faktlar hətta əlavə etməsək belə kifayətdir ki, bəlli olsun ki, seçicilərin iradəsini müəyyənləşdirmək mümkün deyil. Yəni, oradan kimin deputat seçildiyini müəyyənləşdirmək mümkün deyil. Ona görə də dairə üzrə seçkin nəticələr olmalıdır, yeni seçkilər təyin olunmalıdır. Deməli, birinci ondan başlayaq ki, seçici siyahıları olduqca bərbat deməli, düzəldirmişdir. Təsəvvür edin ki, Binə qəsəbəsində 17 seçki məntəqəsi var. Eyni evdə yaşayan, bir evdə yaşayan, bir evdə qeydiyyətdə olan 6 nəfərin ikisi bir seçki məntəqəsində, ikisi tamamilə onun evlərindən uzaq başqa bir seçki məntəqəsində, daha ikisi isə ümumiyyətlə evlərinə aidiyyatı olmayan başqa bir seçki məntəqəsində salınır. 10 ildən, 15 ildən çox yaşayan insanlar var ki, onların adı ümumiyyətlə seçki siyasında yoxdur.
Yəni seçici siyahları olduqca bərbad idi və demək olar ki, heç əksər, hardasa 70-80% insanlara seçki bildiriş gəlməmişdi. Yəni insanlar çox əziyyət çəkdilər həmin günü. Hava qarlı, şaxtalı. Təsəvvür edin ki, bizi istəyən adamlar, hətta onların içərisində ilk dəfə seçkiyə gedən adamlar var idi. Onlar bu məntəqədən o məntəqəyə öz adlarını axtarmaqla məşğul olmuşdular. Yəni olduqca çətin, məşəqqətli bir proses yəni. Bunun da qəsdən ediblər. Əsas məqsəd də odur ki, insanlar seçkiyə gəlməsinlər. İkincisi, seçki qabağı təşviqat barəsində Hacı Abid danışdı. Həqiqətən də olduqca biabırçı bir haldır ki, 4 qəsəbədən ibarət olan bir rayonda yalnız bir qəsəbədə rəsmi təşviqat üçün qapalı yer və açıq yer elan olunub. Bu bütün respublikaya aiddir, bizim dairəmizdə də belədir. Yəni belə çıxır ki, Şimali Dres qəsəbəsində yer ayrılıbdır. Biz binədən seçicilərimizi götürüb 3-4 avtobusda aparmalıyıq ora, orada onlarla görüş keçirib təşviqat aparmalıyıq. Bu hansı məntiqə sıxır? Yəni ümumiyyətlə belə bir şey mümkündürmü? Yəni bu cür seçiciləri aparıb oradan bura, buradan ora əziyyət versin, onlar sabah ümumiyyətlə seçicilərlə maraqlanacaqlarmı? Elə bir proses yaradılmışdı ki, seçki qabağı mühit elə qurulmuşdu ki, insanlar seçkiyə gəlməsinlər. Bu hakimiyyətin əsas seçkiyə münasibəti bundan ibarətdir. Seçkiyə gəlməsinlər və seçkini saxtalaşdırmaq asan olsun. Siz təsəvvür edin ki, son illərdə ən az rəsmi seçkiyə çağırış səsləndirilir. Dövlət televiziyalarında, dövlət mətbuatında və s. Yəni ki, onların vəzifəsi idi. Mərkəz Seçki Komissiyası, Dairə Seçki Komissiyası çalışmalıydılar ki, seçiciləri cəlb eləsinlər, seçkiyə gəlməyini təmin eləsinlər, bunu eləmədilər. Seçki qabağı təşviqatda aşkar şəkildə bütün hakimiyyətin inzibati resursları bu rayonda Heydər Əliyev mərkəzinin şöbə müdiri, indi də deputat elan olmuş Sultan Məmmədova işlədi. Təsəvvür edin ki, mən Facebook səhifəmdə yazdım, sonra o şəkilləri çıxartdılar. Onun rəsmi Facebook profilində də yerli icra hakimiyyətlərinin, yerli bələdiyyə sədrləri ilə birgə təşviqat aparılı şəkillər, foto şəkillər var idi. Halbuki bu qanunvericiliyə tamamilə ziddir. Seçki məcəlləsinin 174-cü maddəsi gərək ki, səhv eləmirəmsə, inzibati işçilərin, yerli icra hakimiyyəti nümayəndələrinin və bələdiyyə işçilərinin seçki qabağı təşviqatda iştirakı qadağan edilir. Bu cür də yazılıbdır. Bütün seçki qabağı təşviqat boyu yerli icra strukturları ona işlədilər, onu təbliğ etdilər, onun bütün görüşlərini onlar təşkil elədi. Hətta görüşlərin bir çoxunda elan olundu ki, icra hakimiyyəti və ya müavini gəlib sizinlə görüşəcək. Və görüş başlayanda seçicilərə bəlli oldu ki, icra hakimiyyəti yox, deputatlığa namizəd gəlir. Və sizə məlumdur ki, yəqin o müstəqil güya namizəd idi, yaxın orada rəsmi başqa namizədi var idi. Seçki günü isə təbii ki, bu qanun pozuntuları artıq kulminasiya nöqtəsində çatdı. Seçkiləri əvvəlcə sakit bir şəraitdə başlandı, seçicilər öz iradəsi ilə gəlib səs verməyə başladılar. Amma 1-2 saatdən sonra artıq karusel işləməyə başlamışdı. Məsələn, mən sizə deyim, yenə Binə qəsəbəsindən, çünki həmin seçki məntəqələrinin özünü hamısını mən bir-bir gəzmişəm, orada nümayəndələrimiz daha aktiv iştirak ediblər. Deməli, orada icra nümayəndəsi var Ərəsun adında bir adam və orada deməli, müşahidəçi kimi təyin olunan, yeri gəlmişkən bunu deyim, yadımdan çıxmışdı. Bütün seçki məntəqələrində namizədlərin müşahidəçilərindən əlavə 10-12, bəzən də 15 nəfər müşahidəçi var idi. Bu müşahidəçilər hamısı hökumət tərəfindən təşkil olunur, müxtəlif təşkilatlar adından. Məsələn, çox təəssüf ki, biz bunu imkan edib araşdıra bilmədik. Yəni, bir müstəqil jurnalist olsaydı, onlardan da soruşsaydı. Çox güman ki, onlar da o boyunlarından asılmış vərəqdə hansı təşkilatın olduğunu bilməyəcəkdir. Çünki onların hamısı təsadüf adamlardı. Məqsəd nə idi? O müşahidəçilər, əsl müşahidəçilərin müşahidə apardığı zamanı etirazlarına və yaxud seçkiyə, yəni o maneçiliklərin qarşısını almağa yönəlmiş cəhdlərinə qarşı çıxsınlar. Və belə də olmuşdu. Təsəvvür edin ki, seçki komissiyası üzvləri bir çox məntəqələrdə qalmış kənarda həmin güya müşahidəçilər bizim müşahidəçilərin müşahidə prosesinə maneçiliklər yaratmışlar. Bir çox hallarda isə münaqişə yaratmışlar qəsdən. Deməli, onlar həm də bir növ seçiciləri yönəltməklə məşğul edirlər. İcra nümayəndəsi, kənd icra nümayəndəsi tapşırır, müəyyən adamları salıbdır o müşahidəçi altında orada. Onların bəzilərini mən tanıyıram, bir çoxu da deməli, yaxından tanıdığım adamlardır, çünki mən qəsəbənin insanları çox yaxından tanıyıram. Deməli, məni görəndə deyirlər ki, biz burada öz işimizi görəcəyik, güya bizə işləyəcək, amma mən bilirəm ki, ola icra nümayəndəsi göndərir. Bizim müşahidəçilər isə deyirlər ki, deməli, onlar hamısı gələnlərə Sultan deyə işarə verirlər. Sultan. Yəni, Sultan Məmmədova səs vermək lazımdır. Və arada bir də Ərəsluna zəng elə, bir-birlərinə mesaj verirlər. İcra nümayəndəsinə xəbər et, hansısa bir problem var. Yəni, icra nümayəndələri aktiv şəkildə seçkidə seçicilərin əsl iradəsinin meydana çıxmaması üçün fəal işləmişlər. Bu da qanunvericiliyə ziddir, tamamilə
qanun pozuntusudur, cinayətdir və s. bayaq acı dedi, bu barədə onları təkrar eləmək istəmirəm. Seçki günü, günortdan sonra isə nə baş verir? Seçki, demək, hansı məntəqələrdəki müşahidəçilərimiz və vəkillərimiz ciddi dayanmışdır və o məntəqədə, məntəqənin sədri nisbətən, belə deyək də, məsuliyyətli adam idi, nisbətən qanunda və Allahdan qorxan adam idi. Orada heç olmasa, real gəlib o icra hakimiyyətini təşkil etdiyi, deməli, o karuselə birgə qutudan çıxan səsləri saymışdı. Onların protokollarını bəzilərini bizə veriblər, orada hakimiyyət nümayəndələri irəlidə deyirlər. Orada, deməli, real olaraq mübarizə aparmış namizədlər irəlidədir. Deməli, hansında ki, deməli, verməyiblər onlar ya qaçıblar, bayaq hacı dediyi kimi, bizdə də bir neçə məntəqəni mən bunu Facebook-da yaymışam. Deməli, bu insanlar görünür fikirləşiblər ki, nə vaxtsa cavab verməli olacaqlar, indi bir protokol yazıb verirlər, sonra onu DSK-ya gələn dəyişməlidirlər. Ən yaxşı halda, deməli, həmin o seçki komissiyasını tərk edib, ancaq müşahidəçilər qalmışdır. Məndə video material var ki, bizim müşahidəçidir, hacının müşahidəçidir, bir neçə nəfədə başqası qalıb. Qalan məntəqədə heç kim yoxdur, nə polis yoxdur, nə bir şey. Halbuki, oradakı sənədlər hamısı dövlət sənədi sayılır. Kimsə gəlib onları götürüb apara bilər, müdaxilə edə bilər, əlavə sənəd verə bilər, məktəbin binasını partlada bilər, bunu da gözləməyiblər. Bizim müşahidəçilər çəkib göstərirlər ki, seçkinin məntəqənin bağlanmasından 2 saatdan çox vaxt keçib, məntəqə sədri yoxdur, sədri müavini yoxdur, komissiya üzvləri yoxdur, biz qalmışıq. Biz bilmirik nə edək, bu məktəbi belə tərk edib gedək, yoxsa bağlayaq, necə elə açarımız da yoxdur. Yəni, bu cür məsuliyyətsiz bir davranış ortaya qoymuşdur bəzi məntəqə sədrləri. Bəziləri isə o professional saxtalaşdırma ustaları, belə deyək, dəfələrlə təcrübədən keçmiş olan içində çox təəssüf edirəm ki, qadınlarımız da vardı, mən onlara xanım deməyə də dilim gəlmir. Onlar isə cəmaatın gözünə dik baxaraq, seçkiyə gəlmiş 100 adamı, 150 adamı, eliblər 650 və o artıq yazdıqları rəqəmləri, daha burada biletin zat söhbəti yoxdur. Qutudan çıxan biletin, məsələn, 100 biletindir. Məndə sənədlər də var, vaxtınızı alınmı demək istəmirəm. Amma mən bu bir ay ərzində, 2 ay ərzində o sənədləri bir-bir Facebookda da çap eləyəcəm. Yəni, öz statusuma qoyacam ki, insanlar məlumatlansın. Yəni, bu əsas məsələ olacaq, gələcəkdə belə şey eləməsinlər. Qınansınlar o adamlar, ictimai qınaq olsun onlara qarşı. Götürüb yazdılar 650 nəfər, oradan da 250 nəfər Soltana, 125 nəfər yapın, heç bir təbliğat aparmayan xanımına, namizədinə və s. Yəni, tamamilə saxtalaşdırıblar, sonra o protokolları təqdim eləyiblər bizim nümayəndələrə. Bəziləri götürüb, bəziləri də götürmür. Təbii ki, onun heç bir əhəmiyyəti yoxdur. Bir sözlə, seçki günü, deməli, vətəndaşın əsl seçicinin gəlib səs verdiyi namizədəki səs veribdir. Müəyyənləşdirmək indi mümkün deyil, o qədər bunu qarışdırıblar ki, bu hansı namizəddir? Abid Qafarovdur, Həsrət Rüstəmovdur və yaxud orada bir veteran yoldaş vardı, odur və yaxud həqiqətən mi Sultan səs qazanır? Artıq bunu müəyyənləşdirmək mümkün deyil, ona görə də Sultan Məmmədovun 14-cü dairədən deputat elan olunması tamamilə qanuna ziddir. Bu dairənin nəticələri seçki məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq etibarsız hesab olunmalıdır. Mərkəzi Seçki Komissiyası mən bildiyimə görə, Abid Qafarovun da dediyinə görə araşdırmaya başlayıb DSK tərəfindən, qanuna müvafiq əslində bu DSK-ya göndərməlidir, amma MSK-nın nəzarəti altında araşdırılmalıdır. Bu araşdırma da nədən ibarətdir? Orada olan biletinlər yenidən saymalıdır. Əslində onlar bizi dəvət eləməlidirlər. Nümayəndələr, müstəqil medianı dəvət eləməlidirlər, onların gözü qabağında saymalıdırlar ki, əgər doğrudan da yalancı deyirlərsə, saxtakar deyirlərsə, göstərməlidir ki, bu qədər biletin çıxıb filan məntəqədən və bunlar filan kəsin xeyrinədir. Təbliğat təşkilat dönəmi başladı. Düz 21 gün ərzində biz heç bir problemlə yaşanmadık. Ümumiyyətlə, hər bizdə nə başladısa, başladı seçki günü saat 7-də. Bir məntəqə, 8 sayılı məntəqəyə çıxmaq şərti ilə onun videosunu bütün ölkə görür, orada polis dairə girir. Cəfərli Fikrətin nümayəndəsini vurmaq, zor tətbiq edir. Bir dənə o var. Yəni, biz başqa bir halına rastlaşmamışıq. Karusel olsa da çox cüzi olub. Müşahidəçilər həddən artıq çox olub. Yəni, maraq tərəfləri çox idi. Ona görə də heç kəs topa bülütin və karusel təşkil edə bilməmiş. Hər nə başladı bizdə? Saat 7 məntəqə bağlanından sonra başladı. Bülütenlər sayılmadı, ən əsası. Bülütenlər sayılmadı, heç bir şey. Yəni, deyir ki, bizim qəbul etdiyimiz rəqəm budur, 450. Deyirik ki, burada 450 yoxdur, 300-dən bülüten... Hansı məntəqədə bülütenlər sayılmadı? Fakt mən özüm olduğum 11 sayılı məntəqədə. Yəni, məntəqə sədri elan edir ki, bizim 449 iştirakçı seçici gəlib. Biz saymışıq 2 fərqli-fərqli tərəfin
müşahidəçilər qeydə almışdı. 322-324 civarında. Bülütəndən dedi ki, bizdə 24-49-dur. Elə də oldu. Heç bir şey elan olmadı. Sonda videosu da var, bəlkə görmüş olarsınız ki, məntəqə sərdiri bülütənləri saymaqdan imtira edir. Bir digər, məsəl üçün, dairə məntəqələr var idi ki, orada həqiqətən də müşahidəçilər müşahidə edirlər, video çəkirlər ki, 100-105-95 civarında insanlar gəlir. Amma nəticədə MSK səhərsi saytında elan edir ki, bütün məntəqələr 400. Bir məntəqə həqiqətən də olub 625 nəfər iştirak edib. O məntəqə sədri öz dediyinə görə mənə ki, bir-bir gəzmişəm, hamı bildiriş paylamışam, xahiş eləmişəm, seçkidə iştirak edir. Elə də oldu. İştirak evli 625. Onun protokolunu görmüşəm, bir dənə möhürlü, onu da şəkilini çəkmək lazım verdim. Protokolun görür 625, MSK-nın saytında onu da artırıblar 725, 700 neçə civarını qaldırıblar. Bir məntəqə 100-100 iştirak edib, yəni o da qapalı məntəqədir, heç bilməm özüm, harada yerləşir o məntəqə. Qalan da bütün məntəqələr 400 üzərindədir, bütün ha, yəni 400, 450, 470, 440 üzərindədir. Yəni, bizim qalib olan Yeni Azərbaycan Partiyasının namizədi, Suraxan İcra Hakimiyyətinin birinci müavini idi. Bəlkə də həqiqətən də udub, bəlkə də uduzub deyə bilmərəm, çünki o səs sayılmayan, o prosedurların necə keçdiyini biz gözümüzlə gördük ki, burada seçicinin iradəsini bildirmək olmur. O, ən yaxşı halda seçici lider namizəd 3000 səs toplaya bilər, ən yaxşı halda. Onu da qaldırıb elə bilər 9000. Protokolun aldığım dairə seçki komissiyasından yeşun protokoldur. Orada da 9263 səs yazılıb. Və məndə əsas doğuran ən böyük sual o idi ki, yəni buna nə ehtiyac var idi? Yəni, görəsiniz, bu yeşun protokoldur, rəsmi möhürdür. Aldığım yeganə protokol budur. Ümumiyyətlə, 32-ci seçki dairəsində bundan savayı möhürlü protokolu kimsə görürsə, böyük bir şey. Yəni biz hətta bələdiyyə seçkilərində də iştirak elədik. 14 şubələr üzrə 10 məntəqədən 8-ində biz möhürlü protokol ala bilmişdik. Bu dəfə bizə verilməyəcək.